Hər kəsə salam, inşaatçılardakı mağazamızdan hər kəsi salamlayıram. Super kosmetikaları gəlib, onları çəkib sizə göstərəcəm. Öz də kosmetikalar neçəyə gəlib? Cəmisi 1 manata gəlib. 1 manata dəhşət çeşidlər var. Kosmetikalardan qabaq keçək buna. Bax, elə bu dəqiqə gəlib, elə bu dəqiqədə çəkib sizə göstərirəm. Xatırladım ki, bunların hamısı 1 manat olacaq. Və onu da xatırladım, indidən başlamamışdan öncə mağazamızı bölmüşük. Mağazadan girişdə girəndə sağ tərəf, bax, bunlar hamısı. Yəni, indi mən çəkirəm, soluma düşür. Yəni, onu demək istəyirəm ki, hamı qapıdan girir də. Qapıdan girdikcə bu sağ, bu tərəf hamısı, bu hissə, hamısı 1 manatlıq mallardır. Bu hissə isə qarışıq mallardır. Və 1 manata kosmetikaları gətirmişik. Qiymətlərini yazıb qoyacaq üstünə. Bunlar qapının ağzında olacaq. Baxın nələr var. Hamısının da baxın srokuna kimi göstərirəm sizə. Baxın. Yəni olur bir həmişə bir fayda. Niyə düşmüsən? Fokus eləyək. Bunu təsdiyə baxın. Gözünüz 2023. 2023-ün düz 3-cü ayına qədər vaxtı var. Bu nədir? Bu linerdir. 1 manata olacaq bax bunların hamısı. Bu linerləri qoyduq qırağa. Hamısını bir yerdə bax sizlə bərabər baxırıq. Hamısını da sroklarına bir yerdə baxırıq. Baxın. Uzaqdan çəkin bu. Niyə belə eləyir? Baxın. 2023-cü ilə qədər. Bu da linerdir. Bu da linerdir. Sonra bu tuzdur. Bu da tuzdur. Bunlar hamısı olacaq 1 manata. Ondan sonra bu nədir bizdə? Gəlin bir yerdə hamısına baxaq. Ünvanı xatırladım. Bu mağazamız İnşaatçılar metro stansiyasında yerləşir. İnşaatçılar metrosunda kimdən soruşsanız Kapital Bank. Kapital Bankın düz aşağısında görəcəksiniz. Olsa insanların kütləsindən. Baxın, 1 manata nə göstərirəm sizə. Yəni, burada artıq yəni, deməyə heç ehtiyacı yoxdur. Bu 1 manata ola bilən bir şey deyil. Baxın, 1-ci manata. İçində hələ 2 dənə də kist qoyublar. Baxın, sroku da yerində. Sroku da düz 2023-cü ilə qədər var. Sonra bu nədir bizdə? Hamısını bir-bir çəkək göstərək. Elə daha maraqlıdır. Ha, deyə linerlər. Bunlar rəngi gedir. Bunlar hamısı linerdir. Sonra fen darağı, salon darağı. Özünüz çox gözəl bilirsiniz. Bunlar 2 manata satılır, 3 manata satılır, 5 manata belə satılır. Bizdə neçədir? Bizdə cəmisi 1 manatadır. Mən bunları bir tərəf istəyirdim. Sonra bu bizdə nədir? Bu da linerdir. Sonra sizin üçün nə çəkək? Kosmetika fırçaları gəlir. Bak, ikisi bir yerdə 1 manat olacaq bunu. Burada iki cür fırçadır. Bak, ikisi 1 manatdır bunların. Ondan sonra bax belə kosmetika qubqasıdır. 2 ədəddir paçqada. 2 ədədi 1 manata. Müxtəlif burada çeşid. Hələ buna baxın. Yəni, bunu özü xanımlar bilər də ki, bu 1 manata olmaz. Hələ burada da krişkası da var. Bu 1 manatadır. Sonra belə kis naborlarıdır. Kis deyilə bunlar balaca qubqalardır. Bax, bunun bütün paçqası, bax, belə içində Allah bilir nə qədərdir. 1 manatadır bu da. Çeşidlər burada müxtəlif. Hələ bu kislərə baxın. Salon malıdır. Elə salonda işləyən kim varsa, buna bir tərəfi kis, bir tərəfi qubqa. 1 manata. Elə salonda işləyən kim varsa, elə məncə onlar elə gəlib götürəcək bunları. Hələ buna. Hələ buna. Hələ buna.
Düz bundan adım bilmirəm, indi xanım deyiləm. Amma xanımlar bilər də. Baxın, bunun hamısı bir yerdə. 1, 2, 3, 4. Ay, bu super bir şeydir. Bunu açmaq lazımdır ya. Babu, nədirsə lezvadı, bu hələ böyle açılıb bağlanırdı. Bu bir matadır, bu paçqası. Sonra bu filkalar. Bu filkaların 1-i 50 qəpik olur, düzdür mü hər yerdə? Həmişə mən elə görmüşəm. Bizdə olacaq 3-ü 1 mata. Hə, sonra baxaq görək nə var, burada maraqlı şeylər çoxdur. Baxaq görək burada nəyimiz var. Ha, bir də belə bir kişilər var burada. Qısaca, həmişəki kimi çalışırıq sizin üçün. Ucuz qiymətə bol çeşidlər gətirək. Kosmetika həvəskarları xanımlar da çoxdur və gördüyünüz kimi hamısının sroklarını da sizə göstərdim. Sizin üçün sroklarını da göstərdim. Hamı bu malların normal qiymətlərini də bilir, yəni burada nəsə tərifləməyə ehtiyac yoxdur. Və sadəcə həmişə kimi çalışırıq ki, müştərilərimiz üçün bol çeşid və maksimum ucuz qiymətə. Həmçinin də bu yaxınlarda uşaqların da işləyirlər. Digər mallarımızı da çəkəcəm. İnşallah ola bilsin, sabah çəkərəm. Əslində, bugün planlaşdırılırdı. Sadəcə bu mallar gəldi çıxdı deyə bunları sizin üçün üzrə hesabən dağınıq vəziyyətdədir, amma elə dedim gələn kimi, baxan kimi, çünki hamısının strokları yoxlanılır, böyle ona görə strokun bir-bir yoxlaya-yoxlaya, elə dedim elə birbaşa çəkim, çünki adam çox olur burada, vaxt olmur, yeri gəlmişkən də gələn müştərilərimiz dəhşət çoxdur, hər kəsə xüsusi təşəkkürlər, gələnlər dəhşət çoxdur, dəstək olanlar dəhşət çoxdur, həmçinin bijuteriya mağazamızda soruşurlar, onu da keçmişik bura inşaatçılara. Baxın, bu isə sol tərəf bijuteriyada hamısı bu manatlıq hissədir. 1 manatadır bunlar hamısı. Xupinklərimiz də öz yerində. Yəni yeni çeşidlər, bol çeşidlər var. Bu gün nə qədər seplər gəlib, birazdan onlar da düzləcək. Rəngi getməyən dəhşət çox çeşid seplər də gəlib. Yəni yenə dediyim kimi, o tərəfi də çox çəkə bilmirəm ki, insanlar var, üzləri düşüb eləyir. İstəmirəm də, kimsə yoxsanım şikayət edir ki, mənim üzüm niyə düşdü. Qısaca başımızı ağrıtmayayım. İnşallah bu yaxınlarda yenə də yeni çeşidlərinə qarşınızdayıq. İzlədiyinizə görə təşəkkür.